təkzib olunmaz faktdır ki, bir bölgənin, bir ölkənin sabit dövrü olmur. Enən çağı da olur, yüksələn çağı da. Bəzən bu zaman kəsiyi 10 illikləri əhatə edir, bəzən də yarım əsri və ya əsrləri. Həmin dövrlərdə sanki qurban kimi yaranmış nəsillər də olur. Yaşamağa təhkim olunduğumuz Azərbaycanın da tarix səhifələrində enişli yoxuşlu vərəqləri, fəsilləri çox olub. Bəlkə də sadalamaqla bitmək bilməz. Bu səbəbdən də mən eralarda itib batmaq yox, yalnız bir əsrin, 20-ci əsrin üzərində dayanmaq istəyirəm. Həmin əsrin ilk 3-10 illiyi böyük faciələrlə yadda qaldı. 1905-7-ci illər müharibəsi, daha sonra 1-ci Dünya Savaşı, doğumu 19-cu əsrin sonlarına aid insanların böyük və faciəli tələfatı ilə müşayiət olundu. Əhalimiz müharibələrdən təzəcə qurtulmamış, Sovet hakimiyyətinin gəlişi də xalqın ciddi kəsiminin məhvinə səbəb oldu. Artıq 1900-cü illərin yetirdiyi insanlar repressiya, təqib və sürgünlər sayəsində ciddi itki yaşadı. Nəhayət, 1938-ci ildə SSR-nin 3-cü konstitusiyası tətbiq olundu və zorən də olsa dinclik mərhələsinə qədəm qoyduq. Lakin bu da uzun sürmədi. İkinci Dünya Müharibəsinin başlanması 1910-cu illərin doğumlularını kəskin surətdə azaltdı. Kişilər cəhbədə həlak oldu, qadınlar isə min bir əzab içində öz qadınlıqlarını itirdilər. Uşaq doğumlarının kəskin azalması da millət itkilərimizin qeyri-rəsmi statistikasına düşdü. 1950-ci illərə qədər bunun acısını çəkdik. Əsrin ikinci yarısı Azərbaycan üçün sakit dönəm oldu. Müharibəsiz, itkisiz və qismən normal yaşayış şəraiti. Artıq güclü nəsil yetişirdi. Təhsil dünyanın ən yüksək səviyyəsinə uyğunlaşdırılırdı. Nə qədər sıxsalar da, milli özünü dəkdə və dini inanclarda da hərəkətlilik müşahidə olunurdu. 60 və 70-ci illəri hətta ən firavan dövr adlandırmaq da olar. O illərdə hamı evlə, işlə, bugün qibdə ediləcək məzuniyyət və ezamiyyətlə təmin olunur, qənaətbəxş məvacib alırdı. Amma o xoşbəxt illərdə doğulanların böyük bədbəxtliklərə səmt aldıqlarını biçarə valideynlər ağıllarına belə gətirməzdilər. Xüsusən də 70-ci illərdə dünyaya gələnlər vətənimiz üçün qurbanlıq siyasının əsasını təşkil etdilər. Onların yeni yetmə çağları SSR-nin süqutuna düşdü. Oturuşmuş bir idarə etmə sistemindən tamam fərqli bir sistemə keçid, hələ də davam edən keçid onları stresə saldı. Dünyada baş verən qəfil və amansız geopolitik dalğa, siyasi-iqtisadi böhran, bahalıq və qıtlıq bu gənclərin ümidlərini puça çıxartdı. Ən dəhşətli zərbəni isə Qarabağ müharibəsinin də bu proseslərlə paralel başlanması oldu. Yeni yetməliyin, gəncliyin həzzini hələ ala bilməmiş 70-cilər qaçqınlıq, köçkünlük yaşadılar. Yara aldılar, şəhid oldular, əlilləşdilər. Qarabağ savaşında həlak olanların yarıdan çoxu məhz o dövrün oğlanları, kişiləri oldular. Qızlar isə ərsiz qaldı, evsiz, eşiksiz, pulsuz qaldı, ərə gedə bilmədilər. Bu xanımlar həyatın ən ağır günlərinə mübtəla oldular. Bəziləri heç özünü də qoruya bilmədi. Ailəsini atdı, əxlaqını satdı, ölkədən getdi, ən yaxşı halda isə qarıyıb evə qapıldı. Mən də o qurbanlardan oldum. 1992-ci ildə könüllü döyüşə gedib vətənimə canımı fəda etmək istədim. Amma tale məni yaralanmaqla xilas etdi. Sonra illərlə xəstəxanalar gəzdim, haqsızlığa tuş gəldim, tənələr, istehzalar eşitdim, harınlanmış məmurlarda zərrəcə vəzifə borcu görmədim, hər şeyin pulla ölçülməsinə şahidlik etdim.
Sonra dövlət hesabına müalicələr də durduruldu. Öz əlin, öz başın prinsipinə keçildi. 20 ildən artıq kirayələrdə keçən ömrümüz, Allah ümidinə qalan xəstəliklərimiz, kisə büdcəmizdə ümidin sabahsızlığı, övladlarımızın yanında başımızın aşağılığı, ruhsal duyğularımızın baltalanması, milli münasibətlər sistemindəki yüksək ballı zəlzələlər, ayrımçılıq, özünə nifrət, özünü bəyənməmə bizi qurbanlıq siyasının episentrində otuzdurdu. Bir sözlə, biz xoşbəxt dövrdə doğulan bədbəxt uşaqlar olduq. Görəsən, heç olmasa bu qurbanlar kəsiləndən sonra firavanlıq dönəmi gələcəkmi? Bax, bunu bilmirəm.